...gördüğü rahip dedi keşişti gider imam hüseyin'in ziyaretine bu illerde de diye ona sual verdiler ki ondan Allah ki sen niye de sanki keşiş sanki müslüman değilsen. Di de, düzdü dinimiz ayrıdı ama hüseyinimiz birdi. Hüseyin de bizim de hüseyin'di. Hüseyin beşeriyeti bir yere yığa bilir. Bir değerler altında. Ve Erbeyin de onun subutudur. Hüseyn Əleyhissalamın bu gücü var. Hüseyn Əleyhissalam dinin bəqa imzasıdır. Hüseyn Əleyhissalam dinin bəqa imzasıdır. Nə qədər ki Hüseyn Əleyhissalam yaşayır, din yaşayır. İmzasıdır. Hüseyn özünü əqidəsinə qurban verdi. Minən nasib mən yeşri nəfsəhu ibtidqa mərdatillah Mən bəzi bəndələrim var ki, Allahın razılığı üçün hər şeydən keçəllər. Hüseyn o şəxslərdəndir. Bu hadisədə Hüseyn şəhid oldu, bənu Mənyəsə məğlub oldu. İmam Hüseynin şəhidliyi ilə yatmış vicdanları, ölmüş məsuliyyət hissini diriltdi. Hüseynin salamını bacardı. Şəhid oldu, ölmədi. Şəhidlik putsluq deyil, dirilikdir ən yüksək zirvədir. Allah bizim şəhidlərimizə rəhmət eləsin. Bu 44 günlük müharibə, bundan öncü olan şəhidlərimiz, onlar diridilər, analar. Ey şəhid ailələri, onlar diridilər. Siz onlara yenə qovuşacaqsınız. Siz onlarla yenə dolacaqsınız bir yerdə. Şəhidlik insan üçün zinətdir. Amma şəhidliyin zinəti, fəxrli, fəxarəti, iftixarı hüznüdür. Şəhidli ucaptı Hüseyn. Şəhidliklə uca olmadı. Şəhidliyi ucaptı Hüseyn.